yol o qədər qaranlıqdır ki, yolu keçərkən həyatınız üçün... Abşeron rayonunun inzibati mərkəzi Xırdalan şəhərində nümunəvi məhəllələrin yaradılması işi davam etdirilir. Rayon İcra Hakimiyyəti başçısı İradə Gülməmmədovanın Xırdalan şəhərində nümunəvi məhəllələrin yaradılması istiqamətində prinsipial mövqe sayəsində çox böyük işlər görülmüş, məqsəd rayon ərazisində küçə və məhəllələrdə abadlıq işlərini intensiv və mütəşəkkil formada davam etdirmək, evləri, həyətləri, məhəllələri, küçələri daha təmiz və səliqəli saxlamaq, salınmış yaşıllıqları qorumaq, ağaclar, bitkilər əkməklə yeni-yeni yaşıllıq solaqları yaratmaq, rayonu abadlaşdırmaqla yanaşı, həm də vətəndaş məmnunluğunu təmin etməkdir. Bunların üç dəfə qazıblar. Üç dəfə? Bir dəfə qazıblar kanalizasiya, ikinci dəfə qazıblar su çəkmək üçün. Üç dəfəmdir buranın qazıblar. Bütün ara məhəllələr hamısı belədir. Maşına da hərəkət edə bilmir, insanlar da hərəkət edə bilmir. Vallahi artıq bir ilə yaxındır bu, belə bu yollar bu vəziyyətdədir. Bədi bir asfalt çəkmişdilər, hə? Çəkiblər, nə olsun, keyfiyyət yoxdur. Çəkirlər, yağış döyən kimi hamısı oğurluq tökülür. Qazandığımız ancaq, deyə, mən özüm taksi şoförüyəm, qazandığımız ancaq maşını zapçasına veririk. Bu yolların bu vəziyyətdə olmağı bizə çox pisdir, yəni maşınımıza görə. Özləri bilmirlər nəyə şöyrdüklərini. Belə 3-4 dənə gəlib traktordur, qazır, yalandan toz torpaq doldurur, suda dəyən kimi oğurluq tökülür hamısı. Çıngız adı yoxdur torpaqda yüz. Onu deyə oğlanla soruşur. Kimdə? Yuxarıda kimdə? Bu daş tökmək olmaz, torpaq tökür. Daş da bu da karbonat da bu. Torpaqdır da. Yox, torpaq deyil. Su zat deyəndə dağılıb tökülmür. Qalçıq olur. Nava məhkum olur. Bəs bura nə vaxt fikirləşirlər doldurmaq eləməyi? Əvrim, valla mən nə deyə bilərim, mən fəhlə də olamam, nə deyə bilərim ki? Sağ olsunlar, çalaları doldururlar. Danışdı, qorxursan. Siz danışın. Nə danışın? Dirdilər, ey qardaş, asfalt döşədilər, amma döşəndirin asfaltdır, nə asfaltdır, deyə hamısı dağılıb göz qabağında olan şeydir. Yəni qazıdılar sonra asfalt edə bugünə düşdü? Hə, bugünə düşdü, deyə bütün xırdalanı gəlsin də, elə həmin şey. Ümumiyyət, belə şikayət edələmişsiniz icra hakimiyyətində? Şikayət kimə eləyək, qardaş, nə deyək, heç mi? Yəni, fakt göz qabağında da özləri gəlmir, gəzmir, baxmırlar, amma baxır. Bir dəfə qazır bir dəstə, torpaqlayır, qumluyur. Şebin tökürlər, gələn dəstə gəlir o, dövlətin də xərci gedir. İki qat, üç qat, bəlkə beş qat gedir, cəmaat da ki, zülümdədir. Nə bax, ildir, ildən çoxdur. İldən çoxdur. Bir ildən çoxdur, bu yolu bəlkə üç dəfə, dörd dəfə qazıblar, bax, bu gündədir, görürsün. Nə uşaq dərs apara bilirik, nə özümüz gedib gələ bilirik. Heç cəmaatı nəzərə alan yoxdur, bu Afrikanın cəngəlliklərində də bu şərait yoxdur, valla. Biz sivil ölkəyik, güya, demokratik ölkəyik. Bundan fikirlər, bu icra hakimi hara baxır, bu cəmaatı niyə nəzər almır? Palçıq bu, quru da olanda tozdan nəfəs ala bilmir, yaşamalı olmuyor. Bu küçələrin işıqlandırması yaxşıdır, pis deyil havadır da. Yaxşıdır, ha. Yanmır. Yanmır, amma arada da sönür. Ümumi evdəki işıq. Bəli, mən özüm Ağparkda qalıram, yəni ki, orada da daim işıq sönür. Ümumiyyət, xırdalan biraz vəziyyəti pisdir, yəni, xahiş edirik, ona biraz baxsınlar da, yəni, bir icra hakimiyyəti olaraq. Bu xırdalanda nə düzəlsin? Əsas bu yollardır, çəkilsin, düzəlsin, işıqlandırmadır, yollara işıqlar çəkilsin, qaranlıqda gedir, gəlir millət. Uşaqlar yol gedir, yol keçir, çox qaranlıqdır, işıqlansa daha yaxşı olar. Projektorlarımız var, amma ki, yanmır. Stolbalar var, amma... Hamısı var, hə, amma yanmır. Yollarla bağlı nə deyə bilərsiniz? Yollarımızdan danışmayın. Əhqəbə almaqdan yorulmuşuq. Yəni palçıq çox bərbat haldadır. Qazıyırlar, yenə düzəldirlər, təzdən bir də qazıyırlar. Yəni yollarımızdan danışmayın. Yəni şəhər statusu almışıq, amma şəhər deyil. Kənd bizdən yaxşıdır. Elə bir küçə yox ki, qazılmıyor. Hamısı pis gündədir. Girin baxın da. Hələ sentral yol belə olan küçələr nətər olar? Bu Heydəliyev prospekti. Bəli. Prezidentin rəhmətliyin adını olan prospektdir, Heydər Əliyev. Nə, görün, bu nə gündədir? Küçələr nə gündədir?
pis gündür, həddini aldı. Yol o qədər qaranlıqdır ki, yolu keçərkən həyatınız üçün... Hansı zamanı da yaşayırıq? İndi kosmos əsridir. Bildin, televizor, svitnoy, xakey, futbol, raketa. İşte yorulmuram. Bu marşrutta ayaklarım gerilir. Parmaklarımın uzunda gerilir. Saspik'te biraz gezişti. Bu soğuğun kabağında çasırırıyor burada. Vaktında gelmiyor avtobüs.